aprel döyüşlerinin kahramanlarından biri 4 ildən sonra yenə öz şücayeti ilə fərqlənən və köhnə rekordunu 2 dəfə artıran gizir Tahir Misirxanovun növbəti qəhrəmanlığı Azərbaycan ictimaiyyətinə təqdim olundu. 2016-cı ildə Ermənistanın 6 tankını vuran gizir, sentyabrın 27-sində başlanan vətən müharibəsində dünənə kimi daha 11 tank vurub. Anası Yeganə Misirxanova bildirib ki, Tahir uşaqlıqdan tez-tez tank şəkilləri çəkər, sonra da nişan alaraq onları vurduğunu təsvir edərmiş. Bugünün giziri artıq uşaqlıq arzularını gerçəyə çevirir. Lakin indi onun əsərləri kağız üzərində yox, kilometrlərlə yüksəklikdən dronlarla çəkilir. Azərbaycan Bayrağı Ordeninə və Horadizin Fəxri Vətəndaşı adına layiq görülən Lələtəpə zirvəsinin fatihlərindən biri olan Tahir Misirxanov düşmən texnikasını bugün də məhv etməkdə davam edir.